You big disgrace, kicking your can all over the place, singing, we will, we will rock you. We will rock you. Buddy, you're a young man, hard man, shouting in the street, you're gonna take on the world someday. You got blood on your face, a big disgrace, waving your banner all over the place. Dostlar, mənim sevimli dostlarım, günlər ötdü, saatlar bir-birinə əvəz elədi və elə həmin saatda uşaq saati verilişi yenidən sizin görüşünüzə gəldi. Əziz dostlar, mən hər zaman sizə belə bir sual verirəm. Sən böyüyəndə kim olacaqsan? Hansı peşənin sahibi olacaqsan? Niyə? Çünki mən düşünürəm ki, uşaqlıqdan böyüyəndə kim olacağını müəyyən eləyən dostumuz doğrudan da böyüyəndə əsl peşə sahibi olur. Odur ki, istədim bugün tam verilişimizi bax bu mövzuya həsr eləyək. Yəni ki, mən bugün dostlarımdan istərdim soruşum ki, onlar böyüyəndə kim olacaqlar, hansı peşənin sahibi olacaqlar və niyə məhz o peşəni seçmək istəyirlər?
Diqqətiniz bizdə olsun. Bugün əvvəlkilərdən də maraqlı olacaq. Uşaq saatı verilişi başladı. Mənim balaca dünyam. Orada hər zaman bahardır. Orada çiçəklər gözəl. Görək bugün mənim bu gözəl məkanda əylənən, sevinən, şənlənən dostlarımızdan daha cəsarətli ilk kim olacaq? Kim gəlmək istəyir? Kim? Gəl bura, qaç, qaç, qaç. Aha, ilk dostumuz buyur, özünü təqdim elə. Mənim adım Aylin'dir. Aylin, aha, neçə yaşın var Aylin? Mənim 7 yaşım var. Aha, buyur, kim olmaq istəyirsən böyüyəndə? Mən böyüyəndə uşaq həkimi olmaq istəyirəm. Uşaqların sağlam böyüməsi üçün əlimdən gələnə edəcəyəm. Uşaqların xəstəlikdən həyatını itirməsinə imkan verməyəcəyəm. Uşaqlar sağlam və qayğısızdır. Afərin, alqışlayaq dostumuzu. Sən? Mən böyüyəndə. Adın nədir? Dəniz. Dənizin neçə yaşı var? 9. Aha, buyur. Mən böyüyəndə ibtidai sinif müəlliməsi olmaq istəyirəm. Uşaqların savadlı olması üçün çalışacağım. Mənim kimi uşaqlara dərs keçəcəm ki, onlar da böyüyəndə uşaqlara dərs keçsinlər, onları bilikləndirsinlər. Ay, nə gözəl. Sənin sinif rəhbərin kimdir? Arzu müəllimə. Arzu müəllimə. Yəqin Arzu müəllimə o qədər gözəl dərs keçib ki, dostumuz Dəniz də ondan ruhlanıb və ibtidai sinif müəlliməsi olmaq istəyir. Çox gözəl. Təşəkkür edirəm sizə. Dərslər necə gedir? Necə oxuyursunuz? Yaxalat. Necə alırsan? 5, sən? 5 alır. Afərin. Yəni, gələcəkdə yiyələnəcəyiniz peşəyə sahib olmaq üçün dərsləri yaxşı oxumaq lazımdır. Hə? Kim sizə dəstək olur, bax, bu dərslərinizi yaxşı oxumaqda? Evdə daha çox kim kömək eləyir sizə? Anam. Anam, bəs səni? Qardaşım. Çox gözəl. Buradan salamlayırıq dostların valideynlərini, qardaşlarını, bacılarını. Sağ olun ki, mənim dostlarıma belə dəstək olursunuz. Buyurun, təşəkkür edirəm, gedə bilərsiniz. Gəlsin, gəlsin kimlər? Kimlər gəlmək istəyir? Gəlin bura, gəlin, gəlin. Bəli, növbəti dostlarımız. Görək kimdir adın? Adım Damladır. Neçə yaşın var Damla? 8 yaşım var. Aha, kim olmaq istəyirsən? Həkim. Beyin cərrahı. Ooo, beyin cərrahı. Bilirsən də onlar beyni müayinə edirlər, müalicə edirlər, əməliyyat edirlər. Həkimlik sənət çox möcüzəvi və maraqlı bir sənətdir. Bütün canlıların həyatını xilas edir. Bütün orqanların açarı da beyin və ürəkdir. Buna görə də mən bu möcüzələri görmək və canlıların həyatını xilas eləmək üçün beyin cərrahı olmaq istəyirəm. Çox gözəl. Sən neçə sinifdə oxuyursan? 3A sinifində. 3-cü sinifdə. Və səncə həkim olmaq üçün hansı fənləri bilmək lazımdır? Bütün fənləri. Bütün fənləri. Afərin. Bu, ümumi cavabdır və məni qanə edən cavabdır. Çox gözəl. Buyur. Adım Xədicədir. Neçə yaşın var Xədicə? 8 yaşım var. Buyur, eşidək səni. Kim olmaq istəyirsən? Mən böyüyəndə dizaynər olmaq istəyirəm. Evlərimizin gözəl bəzədilməsi üçün, geyimlərimizə gözəl dizayn vermək üçün çalışacaq. Ay, nə yaxşı. Bəs belə rəsim çəkmək qabiliyyətin var? Nə yaxşı. Bəs ən çox nəyə dizayn vermək istərdin? Ən çox evlərə dizayn vermək istərdim. Ev məbəllərə bir çox gözəl. Aha, ən çox ev əşyalarına, mebellərə dizayn vermək istərdim. Çox gözəl, alqışlayaq dostlarımızı. Təşəkkür edirəm. Buyurun, gedə bilərsiniz. Əziz dostlar, növbəti dostlarımız gəldilər. Amma istərdim, verilişimizin bu məqamında bizim gözəl rəqslərimiz var. Onlara bir tamaşa eləyək, sonra davam eləyəcəyik. Birinci, istərdim həyat rəqs qrupunu təqdim eləyək. Amma sehirli sözlərinin köməyi ilə əllərimizi uzadaq irəli. Əllərimizi aya, maya, yaya. Lollipop, lollipop, lolli, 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 lollipop, lollipop, lolli. Lollipop, lollipop, lolli, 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 lollipop, lollipop, lolli, lolli, lolli.
Bəli, Həyat Rəqs qrupuydu. Təşəkkür edirəm gözəl dostlarımıza. Davam eləyək, görək mənim növbəti dostlarım kimdir? Buyur. Adım? Kim? Adım Nuraydır. Nuray, neçə yaşın var? 8 yaşım var. Aha, buyur Nuray, kim olmaq istəyirsən? Mən böyüyəndə rəssam olacağım. Dünyanı rənglərlə gözəlləşdirəcəm. Çalışacağam ki, çəkdiyim rəsimlərlə hər kəsi valeh edim. Rəncimlə rənsiz dünyaları işıqlandırım. Ay, nə gözəl, nə gözəl. Bax, bayaq dostlarımızdan biri dedi ki, mən böyüyəndə dizayner olmaq istəyirəm. Sən hansı, bir uşaq oyuncağı yaratmaq istəyərdin? Onun rəngini necə düşünərdin? Müxtəlif uşaq oyuncaqları var da, gəlinci var, sonra, stul var, müxtəlif maşınlar var. Sən nə yaratmaq istəyərdin bir rəssam kimi? Rəssam kimi gözəl şəkilləri. Ancaq şəkillər çəkmək istəyərdim. Aha, çox gözəl. Buyur. Mənim adım Zeynəbdir, mənim 9 yaşım var. Aha, işidək səni. Mən böyüyəndə tərcüməçi olmaq istəyirəm. Müxtəlif dillər öyrənəcəm. Və bununla xarici insanlara ölkəmiz haqqında daha rahat və ətrafla məlumat verə bilərəm. Hamı da necə deyil, nə qədər çox dil bilsə, o qədər də dünya görüşümüz geniş olacaq. Ay, nə yaxşı. Bəs indi hal-hazırda bildiyin bir əcnəbi dil var? Bəli. Hansı dil? Rus dili və ingilis dili. Ay, nə gözəl. Alqışlayaq dostlarımızı. Təşəkkür edirəm. Çox sağ olun dostlar. Şənlənməyə, əylənməyə davam edin. Növbəti dostlarımız gəlsinlər. Aha, dostlarımız deyirsən əkizdirlər, hə? Bəli. Nə yaxşı adın? Gülay. Gülay neçə yaşın var? 8. 8. Kim olacaqsan, Gülay? Mən böyüyəndə müəllim olmaq istəyirəm. Gələcək nəsillərin bilikli olması üçün çalışacağım. Öz bilimi şagirdlərə ötürəcəyəm. Mən müəllimimi çox istəyirəm. İstəyirəm ki, gələcəkdə də şagirdlərim məni çox sevsinlər. Burada müəllimim Arzu müəlliməyə təşəkkürümü bildirirəm ki, bizə böyük sevgisini göstərib. Ay Allah, siz hansı məktəbdə oxuyursunuz? 264 nömrəli tam orta məktəbin şagirdi 3A sinifi Gülay. Bu Bakı şəhərində yerləşir, hə? 264 sayılı. 264 sayılı məktəbin bütün kollektivinə buradan qucaq dolusu salam göndərirəm. Adın? Günay. Neçə yaşın var, Günay? 8 yaşım var. Aha, buyur. Kim mən böyüyəndə baytar olmaq istəyirəm. Çünki heyvanları çox sevirəm. Bizim evdə itimiz, pişiyimiz, dovşanımız var. Onlara qulluq etməyi çox sevirəm. Hər gün səhər yeməyini, suyunu verirəm. Heyvanların kimsəsiz və çarəsiz olmaması üçün əlimdən gələn köməkliyə edəcəm.
Vay, nə yaxşı dostlar. Baytarlıq həm çətin, həm də çox maraqlı bir peşədir. Gör dost necə izah elədi? Bəli, o heyvanlara kömək eləmək istəyir. Xəstə olan, yaralı olan heyvanları sağaltmaq istəyir. Bundan gözəl peşə olarmı? Hə? Alqışlayaq dostumuzu. Təşəkkür edirəm. Buyurun dostlar. Aha, buyur dostum. Adın? Rəşid. Rəşidin neçə yaşı var? 8. Kim olacaqsan Rəşid? Kim? Aparıcı. Aparıcı. Buyur Rəşid. Mən böyüyəndə aparıcı olacağam. Bu peşəni çox sevirəm. Aparıcıların insanlara demək istədiyini, amma deyə bilmədiyi sözləri bütün dünyada duyurur. Mən bir də istəyirəm ki, məni televizorlarda görsünlər, tanısınlar sizin kimi. Rəşid, amma aparıcı biraz cəsarətli olmalıdır. Bax, bizi çəkən kameraya biraz yaxşı baxmalısan. Bax, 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 ora bax, ora bax. Qorxma, bax, dostlar səni o kamera vasitəsilə görürlər. Yaxşı? Gələcəkdə köməyim lazım olsa, mən sənə kömək eləyə bilərəm. Yaxşı, Rəşid? Aha, buyur. Adım Aşıdır, 8 yaşım var. Mən böyüyəndə dərzi olacağım. Uşaqların, xanımların, ümumilikdə hər kəsin gözəl geyməsi, gözəl görməsi üçün paltarlar tikəcəyəm. Afərin, afərin. Bəs dərzi olmaq üçün hansı fənni daha yaxşı bilməlisən? Nəyi? Yox, bax, oxuduğun fənlərin içində riyaziyyat var, sonra rəsim xətt var. Necə? Riyaziyyat, bəli, rəsim xətt də lazımdır, düzdürmü? Çəkməlisən onu, hesablayıb kəsməlisən, düzdürmü? Afərin. Uğurlar arzulayıram sizə və arzu edirəm ki, arzuladığınız arzulara çatasınız. Buyurun, dostlar. Növbəti, növbəti dostlarımız gəlsinlər. Növbəti dostlarımız görək kimdir? Kim var orada? Gəlin, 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 gəlin bura. Gəlin. Aha, atır burada. Ay, sağ, sən də orada. Adın? Hüseyin. Hüseyin, neçə yaşın var? 8. Buyur, kim olacaq? Mən böyüyəndə kompüter mühəndisi olacağam. Ölkəmizdə texnologiyanı daha da inkişaf etdirəcəyəm. Ümumiyyətlə texnologiyanı sevirəm və buna görə bu peşəyi seçməyi düşünürəm. İstəyirəm yeni proqramlar da yaradım. Buradan məni elmi sevdirən müəllimə, Arzu müəlliməmizə təşəkkür edirəm. Elmi sevdirən Arzu müəlliməsinə də təşəkkür edir. Çox sağ ol dostum. Buyur, adın? Raul. Raulun neçə yaşı var? 8. Neçə deyə səni? Mən gələcəkdə dalğıc olacağım. Bu çətin bir peşə olsa da mən bu peşəni seçirəm. Suyun altındakı sirli dünyanı kəşf edək mənim ən böyük arzumdur. Ona görə də mən dalğıc peşəsini seçdim. Nə gözəl dostlar, mən şokdayam dostlar. Yəni, bax, belə bir qeyri-adi peşələri seçən dostlarımı mən çox sevirəm. Yəni, dalğıc, dalğıc. Bilirsiniz ki, Azərbaycan Xəzər dənizinin sahillərində yerləşir. Bizim böyük bir dəniz sahilimiz var, ərazimiz var. Və biz kifayət qədər dalğıclar yetişdirə bilərik dostlar. Və dalğıclarımız da var, istərdim onların sayı daha çox olsun. Və növbəti dalğıcımız da oldu. Kim? Adın? Raul. Raul, dalğıc Raul gəlir. Böyüyəndə dalğıc olacaq. Təşəkkür edirəm sizə dostlar. Buyurun, əylənməyə davam edin. Elə buradan, buradan, buradan dostlar. Gəlsin dostlarım, gəlsin. Ay, nə yaxşı, gəlin. Əyləş burada. Aferin, sən də orada. Adın? Məhdi. Məhdi, Məhdi neçə yaşın var? 7. 7 yaşı var Məhdinin. Çox gözəl. Kim olmaq istəyir Məhdi? Arxeoloq. Arxeoloq, nə yaxşı. Nə tapmaq istəyir bu arxeoloq? Bax, Məhdi, nə tapmaq istəyirsən? Mən böyüyəndə arxeoloq olmaq istəyirəm. Çünki tariximi araşdırmaq mənim üçün maraqlıdır. Böyüyəndə arxeoloq olacağam ki, vətənimin tarixini bütün dünyaya tanıda bilim. Afərin, bəli, bizim bilinməyən, kəşf olunmayan tariximizi araşdırmaq üçün dostumuz Məhdi arxeoloq olacaq. Buyur, adın? Tuncay. Tuncayın neçə yaşı var? 8. İşidirəm səni. Mən böyüyəndə pilot olmaq istəyirəm. İnsanların başqa ölkələrə səyahət edə bilməsi üçün və göy üzünün möhtəşəm mənzərəsini görmək üçün mən bu peşəni seçdim. Aha, möhtəşəm mənzərələri görməsi üçün sən bu peşəni seçmişsən. Çox gözəl dostlar, məni heyrətə salır dostlarımın bu peşə seçimi. Nə gözəl arxeoloq, pilot, aferin dostlarıma. Davam edə bilərsiniz dostlar, buyurun.
Teşekkür ederim. Aziz dostlar, istərdim bu arada növbəti rəqsimizi təqdim eləyək. Aya, maya, yaya. Dostlar, gəlin. Ooo, bir geyimlərinə bax bunların. Aa, gəl bura. Hərbiçi, sən burada otur. Aferin. Aha, adın? Özləm. Özləm, neçə yaşın var? 8. Buyur, Özləm. Geyimindən görürəm ki, sən böyüyəndə... Diş həkimi. Mən böyüyəndə diş həkimi olacağım. Uşaqları sağaldacağım. Onlara məsləhət verəcəm ki, səhər axşam dişlərini yusunlar. Onları mikroblardan qoruyaq. Mikroblardan qorunaq ki, sağlam olaq. Aa, nə yaxşı. İlk dəfədir belə dostumuzu, balaca bir dostumuzu görürəm ki, diş həkimi olmaq istəyir. Çünki dostlar diş həkimindən biraz qorxurlar, hə, özləm? Amma sən böyüyəndə məhz bu peşəni seçmək istəyirsən. Buradan bütün diş həkimlərinə salamlarımızı göndəririk. Yeni bir həmkarınız gəlir, özləm həkim. Hə, özləm? Mən buradan Arzu müəllimə salamlar, çoxlu salamlar göndərirəm. Aha. Babama, nənəmə, xalama, bibimə, dayım, əmmə. Atama da, anama da buradan çoxlu salamlar. Biz də sənin salamlarına qoşuluruq. Buyur, adın? Nazlı. Nazlının neçə yaşı var? 7. Aha, eşidək sən Nazlı. Mən böyüyəndə hərbiçi olacağam. Biz çox vaxt görürük ki, oğlanlar hərbiçiliyi seçirlər. Amma unutmayaq ki, bizim hərbiçi qadınlarımız da var. Mən də vətənimizi qoruyacaqam, vətənimin keşiyində duracaqam. Ay, nə yaxşı. Necə oldu adın? Nazlı. Nazlı, Nazlı. Mən bilirsən ki, sehirli gücüm var. Sehirli gücə malikəm. Mənim belə dalğalar gəldi mənə. Sən həm də yaxşı səsin var, oxuya bilirsən, hə? Bəlkə. Bəlkə bizim üçün bir oxuyasan, Nazlı. Olar? Amma mən sənin sehirli qüvvəmin köməyi ilə sənə yeni bir don bağışlayacağım. Olar elə? Dur burada, Nazlı. Bax, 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 burada dur.
Bak bak burada dur. Aferin. İndi ise istəyirəm dostlar da gəlsinlər bura, bəzi dostlar, amma sehirli sözlərimin köməyi ilə onlar burada peyda olacaqlar. Aya, maya, yaya. Arabası kimdir? Adın? Turan. Turan neçə yaşın var? 8. 8 yaşı var. Kim olmaq istəyirsən Turan? Yanğın söndürən. Yanğın söndürən. Belə bir çətin peşəni seçmək istəyirsən Turan. Nə gözəl. Buyur eşidək səni. Mən böyüyəndə yanğın söndürən olacağam. Heç bir yerin yanıb kül olmasına imkan verməyəcəm. Həm onların geyinləri də, maşınları da mənim çox xoşuma gəlir. Ay, nə yaxşı, nə yaxşı. Çox xoşum gəldi, Turan. Hansı məktəbdə oxuyursan, Turan? 264-də. Yəqin atan sənin yanğın söndürəndir, yox? Hansı peşənin sahibidir atan? Fotoqraf. Ha? Ay, nə yaxşı. Adı nədir? Elman. Elman, fotoqraf Elman. Çox gözəl. Atası fotoqraf da özü yanğın söndürən olmaq istəyir. Təşəkkür edirəm, gözəl dostum. Getdin, getdin. Növbəti dostum, adın? Asiman. Asiman, aha. Asiman, neçə yaşın var? 8. Aha. Kim olacaqsan? Astroloq. Astroloq? Aa, ulduzlardan xəbər vermək istəyirsən. Çox gözəl. Eşidək səni. Mən böyüyəndə astroloq olacam. Göy cisimləri ilə maraqlanmaq, təbiət hadisələri haqqında məlumat vermək mənim üçün çox maraqlıdır. Aferin, aferin. Bilirsən də, bizdə Şamaxıda rəsədxana var. Oradan ulduzları daha yaxşı görürlər. Və bizim astroloqların çoxusu da orada işləyirlər. Aferin, böyüyəndə səni də orada görmək istərdik. Uğurlar sənə, getdin. Növbəti dostumuz kimdir oradakı? Gəlin dostum, gəl. Aha, gəl, əyləş. Adın? Cavid. Cavidin neçə yaşı var? 8. Aha, kim olacaqsan, buyur. Kosmonavt. Kosmonavt! Kosmonavt, əla! Aha, davam elə. Mən böyüyəndə
kosmonot olacağım. En büyük arzum kosmos uçmaktır. Ay. Ulduzları görmek benim için çok maraqlıdır. Bunları etmek için kosmonot olmağı karar verdim. Sence Mars'ta su var yoksa yoktu? Var. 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 Bizim kosmonotumuz artık gitmeden bilir ki Mars'ta su var. Aferin. Getti de getti. Növbəti dostumuz adın? Mənim adım Ömərdir. Ömər neçə yaşın var? 8. Böyüyəndə kim olacaqsan Ömər? Futbolçu. Nə yaxşı? Niyə futbolçu olmaq istəyirsən? Çünki onlar çox adamlara hörmət edirlər, öz koftalarını verirlər ki, yaxşı olsunlar onlar. Aa, ürək açıq olurlar, hə? Bəs yaxşı, həm də məşhur olurlar. Bəli. Sən məşhur olmaq istəyirsən də, hə? Bəli. Bir futbolçu olaraq məşhur olmaq istəyirsən. Yaxşı, bəs sən hansı komandaya belə deyək, azərkeşlik eləyirsən? Qarabağ, nə yaxşı. İdmanı çox sevirsən. Təşəkkür edirəm dostum, arzularına çatırsan. Getdin. Növbəti dostumuz görək kimdir? Gəl dostum, gəl, gəl. Abba, adı? Sevil. Sevilin neçə yaşı var? 6. Aha, Sevil kim olacaqsan böyüyəndə? Psixoloq. Psixoloq, nə yaxşı. Aha, eşidək səni. İnsanlara kömək etmək, uşaqlara kömək etmək, ondan sonra heyvanlara kömək etmək. Aa, kömək eləmək istəyirsən. Neçən sinif oxuyursan? 1. Bəs elə olubmu ki, sənin sinif yoldaşlarından kimsə həyəcanlansın, nəsə özünü yaxşı hiss eləməsin, sən ona kömək eləmisən. Belə hallar olubmu? Mən bir dostum ağlayırdı, mən onu sakitləşdirdim. Niyə ağlayırdı, Sevil? Bir şey istəyirdi. Aha, sən onu sakitləşdirdin. Nə dedin onu sakitləşdirdin, Sevil? Sakit dur, ağlama. Aha, o da səni eşitdi. Sizin məktəbdə psixoloq var da. Bütün məktəblərdə var. Yəqin o sizlə yaxşı işləyir ki, sən ona baxıb həvəslənmisən və gələcəkdə psixoloq peşəsini seçmək qərarına gəlmisən. Təşəkkür edirəm Sevilə. Sevil, yerimizi dəyişək. Sən gəl dostum bura. Adın? Rəhim. Rəhimin neçə yaşın var? 7. Aha, sən kim olacaqsan Rəhim? Polis. Oo, nə yaxşı. Bəs Rəhim, polislər sağlam olur, idmanla məşğul olurlar. Sən də idmanı sevirsən? Hansı idman növü ilə məşğul olursan, Rəhim? B, 1, 2. Göstərə bilərsən bizə? Göstər. Aha. 2. Ora, amma dostlara göstər, görsünlər. Aferin Rəhimə, əyləş Rəhim. Dərslər necə gedir Rəhim? Yaxşı. Kimdir müəllimə? Gülarə müəllimə. Gülarə müəlliməyə buradan salamlar göndərin. Neçə alırsan? 5. Aferin. Ən çox sevdiyin fən hansıdır Rəhim? Riyaziyyat. Riyaziyyat. Yaxşı, de görüm 5-in üstünə 15 gələndə neçə eləyən? 20. Aferin dostuma. Təşəkkür edirəm. Davam edin dostlar. Növbəti dostum gələn kimdir? Buradan gəlsin, buradan. Kim var orada? Gəl. Növbəti dostumuz, gəl, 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 sürüş. Adın? Məryəm. Məryəmin neçə yaşı var? 5. 5 yaşı var. Məryəm, biz bugün peşələrdən danışırıq. Sən kim olacaqsan böyüyəndə? Həkim. Həkim. İstərdim, bax, bu həkimlik peşəsini, tibb işçisini bir şeirlə bizə burada təsvir eləyəsən. Mən bir tibb işçisi olsam, xəstələri sağaldaram. Dərmanın acılığı xoş sözlə unutduraraq. Aferin. Deməli, həkimlər nə olmalıdır həm də? Həkimlər... Mehriban olmalıdır, hə? Mehriban. Xəstələrlə necə danışmalıdır? Xəstələrlə... Aha, səmimi danışmalıdır, mehribancasına danışmalıdır, hə? Şirin dillə danışmalıdır. Sən indi şeirində də söylədin ki, mən onları... Dərmanın acılığını xoş sözlərimlə unutduraram. Hə? Aferin! Alqışlayaq dostlarımızı! Çox gözəl, mən sevdirəm ki, mənim dostlarım gələcəkdə belə maraqlı peşələri seçəcəklər. Təşəkkür edirəm, gözəl Məryəm. Buyur, davam edə bilərsən. Əziz valideynlər, sonda yenə sizə müraciət eləmək istəyirəm. Demək istəyirəm ki, evlatlarınız hansı peşəni seçirlərsə seçsinlər, onlara dəstək olun. Dəstək olun ki, böyüyəndə o seçdikləri peşəni sevsinlər və əsl peşəkar olsunlar.
Dostlar, bununla da bizə ayrılan vaxt sona çatır və sonda yenidən bir rəqs qrupumuzu istərdim sizə təqdim eləyək. Görək hansı rəqs qrupumuzdur? Aya, maya, yaya!